baxıram bəzi suallar var və sualların çoxu burada Adil Vəliyev suallar veriblər. Əsasən sualların məqzı ondan ibarətdir ki, gələcəkdə peşələr çox sürətlə dəyişir. Universitetlər nə eləməlidir bunun üçün və bazarın tələblərinə uyğun olmaq üçün universitetlər nə addımlar atmalıdır? Mustafa əm, bəlkə bu mövzu ətrafında buyurun sizə söz verək. Çox sağ olun, mən də hamını salamlayıram. Bugün bir çox mütəxəssislərin ehtimallarına görə əmək bazarını tərk edən peşələrdən daha çox yeni peşələr yaranacaq. Bu ənənəvi peşələr əmək bazarından çıxacaq, amma daha çox innovativ yeni peşələr girəcək sistemə. Bu işin bir tərəfində pis xəbər ondan ibarətdir ki, bugün bizim alışdığımız, bugün bizim əmək bazarımızda fəaliyyət göstərən əksər şəxslərin, o ənənəvi peşələrə sahib əksər şəxslərin ya işlərini itirmə ehtimalı var, ya da ki peşələrini və bacarıqlarını dəyişmə belə deyək, öhdəlikləri qabağına çıxacaq. Yaxşı xəbər ondan ibarətdir ki, ümumilikdə hələlik əmək bazarına say baxımından hər hansı bir ciddi təhdid yoxdur. Say baxımından, keyfiyyət baxımından var əlbəttə ki. Bu bizim qarşımızda müxtəlif çağırışlar qoyur. Biz bu yeni yanaşmalara ayaq uydurmalıyıq. Ədalət müəllim, siz deməli UNIQ Universitetində çox dəyişikliklər, çox yeniliklər etmisiniz. Amma ortaya belə bir sual çıxır ki, əgər bir gənc azərbaycanlı Coursera vasitəsilə, yoxsa başqa platformalarda bilik, bacarıq, kompetensiya qazana bilirsə, onda universitetlərin gələcəyi necə olacaq? Universitetlərin ənənəvi təhsilin gələcəyi necə olacaq? Buyurun, sizi fikirlərinizi dinləyək. Biz burada oturmuşuq paneldə, burada rektorlar da var, sənaye dediyimiz iş dünyasının nümayəndələri də var. Rektorlara söz görürüz ki, iş dünyasından sonra çatdı. Bu universitetlərə münasibətin bir təzahürüdür. Universitetlərə münasibəti dəyişmək lazımdır. Bugünkü universitetlə, bugünkü sənayenin işbirliyi mümkündürmü? Sözün doğrusu mənim şəxsi fikrimə görə mümkün deyil. Çünki bugünkü ali təhsil, bugünkü universitetlər 200 il əvvəl yaradılmış bir universitet modelidir. Sənaye isə 21-ci əsrin sənayesidir. Sənaye rəqəmsallaşıb, universitet isə 200 əvvəl necə yaranıbsa elə də fəaliyyətini davam etdirir. Burada ciddi problemlər var. Humanitar ixtisasların gələcəkdə ümumiyyətlə bazarda tələbatı olacaq, olmayacaq, humanitar ixtisasları azaltmağa ehtiyac varmı? Sual verənə çox təşəkkür edirəm. Bu rəqəmsallaşma, süni intellekt və s. humanitar fənlərə tələbi ciddi şəkildə artırır. Ona görə də humanitar elmlərin gələcəyi çox ümidvericidir.